Bən yəni adi selofan paketlər belə ekologiyaya nə qədər zərər verir, dəfələrlə danışmışıq. Hətta idyatı qurumlar da elə boyuna baxma, onun verdiyi zərərə bax deyib Bu selofan paketlərlə xüsusilə pinqvin adlandırdığımız o nazik torbalarla bağlı artıq sərt tədbirlər ıı, görməyə başladılar. Hətta yandırılmadan qadağa olundu. Elə. Bəli, istifadəsinə icazə verilmədi. Amma buna baxmayaraq, təbii ki, qadağalara məhəl qoymayanlar da var. Hələ də bəzi mağazalara, marketlərə getdikdə ə həmin o pinqvin adalan paketlərdə bizə hansısa ərzaq məhsulları vəs-sayır və illə və axır təqdim olunur deyillər ki, almışıq, xara eləyək, axıra qədər istifadəməliyik, ondan sonrasında baxıraq. Baxarıq. Bəs belə olar mı? yanvarın 1-dən polietilen torbaların, pinqin adlandırılan polietilen torbaların istifadəsi qadağandır, amma buna baxmayaraq müşahidələrimiz göstərir ki, bu qadağaya əməl olunmur. Əksər böyük supermarketlərdə alıcılara aldıqları ərzaqlar məhz həmin o pinqin şəffaf torbalarda təqdim olunur. Ətraf mühit mühafizəsi haqqında qanunda edilmiş dəyişikliyə əsasən, qalınlığı 15 mikrona qədər olan polietilen torbalar, belə də ki, pinqin torbalar istehsalı, idxalı, satışı və verilməsi qadağan edilib. Bəs siz bunu hardan almışsınız ki, bu dönəri bunda verisiz? Biz onu Çoxdan almışıq. E, çoxdan almışsınız. Onda istifadə edirsiniz də elə də. Yəni ki, indi nə qədər varımız, istifadə etməliyik də biz bunu. Yəni ki, məla pul verməyə almışıq. Bu tərəfdən inşallah biz də keçərik dövlətin qoyduğu qanuna. Müvafiq qanuna edilmiş dəyişikliklə yanaşı, İzbati xətalar məcəlləsində də dəyişiklik edilib. Əgər qanunun tələbləri pozularsa, ya satışı ya verilməsi istehsalı idxalı həyata keçirdilərsə, vəzifəli şəxslər 1000 manatdan 1500 manata qədər, hüquqi şəxslər isə 3000 manatdan 4000 manata qədər cərimə olunacaqdır. Əgər təkrar bir il ərzində həmin zibat xətə bir də törədilərsə, vəzifəli şəxslər 1500 manatdan 2000 manata qədər, hüquqi şəxslər isə 4000 manatdan 5000 manata cərimə olunur. Növbəti mərhələdə isə digər növ torbaların, yəni 15 mikrondan çox olan selofan paketlərinin pullu olması ilə bağlı təkliflər hökumətə təqdim olunub. 1994-cü illərdə Danimarkada ticarət müəssisələrində pulsuz polietilen torbalarının paylanmasına vergi tətbiq olunubdu. Bu torbaların qiyməti ödənişli olduqdan sonra ona tələbat 90 faiz azalıbdı. İdranla əlaqə isə bu tələbat, yəni qiymət qalxdıqdan sonra 94 faiz azalıb. Azad istehlakçılar birliyinin sədri Əyyub Hüseynov isə deyir ki, insanlar özlərinin bir dəfəlik şəxsi bazar torbalarına keçməlidirlər. Ümumiyyətlə bəşəriyyət plastik torbalardan xilas etmək lazımdır. Amerika'da marketlerde bu cür kağıt torbalar verilir. Azerbaycan'da ise marketlerde ne kadar istiyorsan plastik torbalar verilir. Hemen plastik torbalar yandırılanda etrafa zehirli dioksin gazı yayır, etraf mühiti çirklendirir. Qeyd etdik ki, ətraf mühitin mühafizəsi haqqında qanunda edilmiş dəyişikliyə əsasən 2021-ci ilin iyulun 1-dən isə bir dəfəlik istifadə üçün nəzərdə tutulan məhsullar, plastik çəngəl, bıçaq, boşqab və stəkanların idxalı, istehsalı, ticarət, ictimai yaşayış və xidmət obyektlərində istehlakçıya satılması və verilməsi qadağan edilir.